Dəniz kənarında ən ucuz evlərin olduğu ölkələrin siyahısı açıqlanıb. Siyahıda Türkiyədə yer alıb. Türkiyə ilə yanaşı dəniz kənarındakı ucuz daşınmaz əmlakla Bolqaristan, Çernogoriya, Yunanistan və İspanya kimi ölkələr öyünə bilər. Reytingdə birinci yerdə Bolqaristandır. Bu ölkədə dəniz kənarındakı evlərin qiyməti 25 min avrodan başlayır. İkinci yerdə qərarlaşan Türkiyədə bu cür evlərin ən ucuzu 40-45 min avroya satılır. Siyahda üçüncü yeri Çernogoriya tutur. Bu ölkədə dəniz kənarındakı evlərin qiyməti 50-60 min avrodan başlayır.